Ben Anarus'ta növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleks 8 metr yarım yerdə yığılıb. Deməli, 1.60 manqalımız 20 şişdir. Manqalın yanında ocaq üstü pes. Bu pes həm qazla işləyir, həm odunla. Pesimizin qapısı qoyulub. Bu pesimizin küllüyü. Pesimizi sonda plitəsini ustanov eləyəcəyik. Manqalımızın lakı vurulub. İçində oda davamlı ışıq. Bu bizim pesimizin zasnonkası. Pesimizin yanında kürə. Kürənin içi 95'in 95'ə. Kürənin qapısı qoyuldu. Üstünə oda davamlı ışıq. Bu kürənin zasnonkası. Kürəmizin də yanında olacaq qaz peçi. Qaz peçinin yanında işçi stolu, işçi stolunun yanında moyka, moykanın da yanında işçi stolu. Kompleksimizin lakı vurulub, tam hazır vəziyyətdə.